Qərb regionunda fəaliyyət göstərən media nümayəndələri Yevlaxda etik jurnalistika təşəbbüsləri Azərbaycanda mövzusunda təşkil olunan seminarda iştirak ediblər. Qeyd edək ki, sözü gedən seminar beynəlxalq ekspertlərin iştirakı ilə Azərbaycanın müxtəlif regionlarında keçirilib. Ölkənin qərb regionunda çalışan jurnalistlər Yevlaxda etik jurnalistika təşəbbüsləri Azərbaycan mövzusunda təşkil olunan seminarda iştirak ediblər. Qeyd edək ki, 2010-cu ildən etibarən həyata keçirilən bu layihə 2 il müddətinə kimi reallaşdırılacaq. Söz gedən layihədə Böyük Britaniyadan olan ekspertlər, Arjumant Varjit və Mike Jepson iştirakçıları beynəlxalq jurnalistikada qəbul olunan etik kodekslərlə tanış ediblər. Əsas məqsədimiz beynəlxalq jurnalistikada qəbul olunan etik kodeksləri haqqında Azərbaycanda olan jurnalistləri məlumatlandırmaqdır. Biz cəmiyyətdə baş verən olayları işıqlandırırıq. Belə olan halda elə etməliyik ki, yazdığımız məqalələr və apardığımız araşdırmalar kiminsə həyatına zərbə vurmasın. Ümumilikdə isə jurnalistika xüsusi diqqət tələb edən çətin sahədir. Qeyd edək ki, etik jurnalistika təşəbbüsləri Azərbaycan adlı layihə Avropa Komissiyası tərəfindən maliyyələşdirilir və Beynəlxalq Jurnalistika Federasiyası tərəfindən həyata keçirilir. Azərbaycanda isə layihə Jurnalist Həmkarlar İttifaqı, Mətbuat Şurası, Ruh Jurnalist Hüquqları Müdafiə Komitəsi və digər təşkilatlar tərəfindən icra olunur. Qeyd edək ki, təşkil olunan təlimlər 4 istiqamətdə həyata keçirilir. Layihə tərkibində 4 istiqamətdə təlimlərin keçirilməsi nəzərdə tutulub. Bunlardan biri, deməli, təhlükəsizlik təlimləridir. İkincisi, həmkarlar təşkilatının inkişaf elətdirilməsi təlimləridir. Üçüncü, etik jurnalistika təlimləri. Dördüncüsü isə hüquq təlimləri adlanır ki, bunların da hər biri ayrı-ayrı proqramlardan ibarətdir. Əlavə edək ki, söz gedən seminar əvvəlcə Bakıda həyata keçirilib. Daha sonra isə Cənubda olan jurnalistlər Lənkəranda söz gedən layihənin iştirakçıları olublar. Qeyd edək ki, Yevlaxda təşkil olunan seminarda ətraf rayonlardan olan kütləvi informasiya vasitələrinin əməkdaşları iştirak ediblər. Jurnalistlər bütün ətraf rayonlardan deməli fəaliyyət göstərən region mətbuatında fəaliyyət göstərən jurnalistlərdir. Burada Tərtərdən, Bərdədən, Yevlaxdan, Ağdaşdan və Göygöl rayonundan jurnalistlər cəlb eləmişik. Əlavə edək ki, təlimlər 3 gün davam edəcək.